Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 80 CV riyazət dərsliyi kitabından səhifə 71-də olan mövzunun izahını verəcəm. Artıq deməli burada yeni bir fəslə başlayırıq, 4-cü fəslə, Dördbucaqlılar fəslidir görməyimizin adı. Bu mövzuda biz dördbucaqları öyrənəcəyik. Deməli, hansı fiqurlara dördbucaqlı deyilir? Hər bir üçü bir düz xətt üzərində olmayan dörd nöqtədən və onları ardıcıl birləşdirən dörd parçadan ibarət olan fiqura dörd bucaqlı deyil. Deməli uşaqlar, baxın. Bu şəkildə bir üç nöqtə götürürük, daha doğrusu dörd nöqtə götürürük ki, bu nöqtələrdən üçü bir düz xətt üzərində olmasın. İkisi bir düz xətt üzərində ola bilər, amma üçü Bir düz xətt üzərində heç bir üçü bir düz xətt üzərində olmamalıdır. Gördüyünüz kimi bizim qoyduğumuz nöqtələrin heç bir, yəni 3 dənəsi bir düz xətt üzərində deyil. Və bu nöqtələri ardıcıl birləşdirəm. 4 e, parça. Yəni ibarət olan fiqura dördbucaqlı deyil. Və yaxud da baxın, burada da veriblər, görürsüz? Bu da 4bucaqlıdır. Çünki heç bir üç dənəsi nöqtəsi nöqtəsi bir düz xətt üzərində yerləşmir və ardıcıl olaraq bu nöqtələr birləşdirilib. Bu dördbucaqlı deyil. Bax bu fiqur nəyə görə? Çünki baxın, üç dənə nöqtə, bu üç dənə nöqtə bir düz xəttin üzərindədir. Ona görə də bu fiqur dördbucaqlı deyil. Bu fiqur da dördbucaqlı deyil. Nəyə görə? Çünki baxın, 4 dənə nöqtə verib, düzdür? 3 dənəsi heç bir üçü bir düz xətt üzərinə yerləşməyib. Amma bu nöqtələr gördüyünüz kimi ardıcıl olaraq birləşmirlər. Ona görə də bu fiqur dördbucaqlı deyil. Əgər bu fiquru bax bu şəkildə birləşdirsəydilər dördbucaqlı olardı. Yəni nöqtələri ardıcıl olaraq birləşdirsələ dördbucaqlı olardı. Amma ardıcıl olaraq birləşdirmədiklərinə görə bu fiqur dördbucaqlı deyil. Deməli, burada qonşu tərəflər ə, deməli bax Burda nələr verilib? Qonşu tərəflər ortak nöqtəsi olan tərəflərdir. Bəli, qonşu tərəflər, bax bu ikisi qonşu tərəfdir. Çünki bu iki tərəfin ortak bir nöqtəsi var, gördüyünüz kimi. Qonşu təpələr isə istənilən tərəfin uç nöqtələridir. Qonşu təpələri gəlin göstərək. Qonşu təpələr hansıdır? Biri məsələn bu, biri bu. Görürsüz qonşu təpələrdir. Və Hər hansısa bir tərəfin, deməli, ucu nöqtələridir, gördüyünüz kimi, dördbucaqlının bir tərəfinin ucu nöqtələridir. Qarşı tərəflərə baxaq. Qarşı tərəflər ortaq nöqtəsi olmayan tərəflərdir. Bax bu iki tərəf bir-birinin qarşı tərəfləridir. Görürsüz, heç bir ortaq nöqtəsi yoxdur. Qarşı təpələri isə, bax qarşı təpələri isə eyni tərəfə aid olmayan nöqtələridir. Gən qarşı təpələri göstərək, baxın. Bir bu təpə, bu təpə qarşı təpədir. Görürsüz? Bu qarşı, bu təpəyə aid olan tərəflər bu ikisidir. Bu təpəyə aid olan nöqtələr isə bu ikisidir. Görürsüz? Ortaq, yəni bir eyni tərəfə aid olmayan təpə nöqtələridir. Gördünüz? Bun fərqli-fərqli tərəflərə aid olan təpə nöqtələridir. E, i̇ndi dördbucaqlı ayır olduğu müstəvini 2 yarım müstəviyə, yəni 2 çoxluq atdığı dörsə aıdır. Hansı çoxluqlardır? Biri bu dördbucaqının daxilində yerləşən nöqtələr daxilində, bax bu bu hissə. Bu sonludur. Daxilində yerləşən hissə sonludur. Bir də dördbucaqının xarincində olan bax bu hissələr. E, Deməli, dördbucaqlıq ilə məhdudlaşmış müstəvinin sonlu hissəsinə müstəvi dördbucaqlısı deyilir. İndi tərəfləri özündə saxlayan düz xətlər üzərində dördbucaqlıq daxilinə aid olan nöqtə yoxdursa, bu dördbucaqlıq qabarıqdır. Deməli, burada nə demək istəyir? Tutaq ki, bax bu tərəfi özündə saxlayan, bax bu tərəfi özündə saxlayan düz xətti çəkək. Bax bu düz xəttdir. İndi bu düz xəttdə bu düz xətt üzərində dörbucaqlının daxilinə aid olan nöqtə yoxdursa, bax dörbucaqlının daxili buradır, daxilindəki nöqtələrdir. Görürsüz bu düz xətt üzərində bu dörbucaqlının daxilinə aid olan nöqtə yoxdur. Onda bu dörbucaqlı, qabarıq dörbucaqlı adlanır Elə mən bu şəkildə bir dördbucaqlı çəkin. Bax, belə bir dördbucaqlı çəkim. Bax, ardıcıl birləşdirirəm. Gördüyünüz kimi dördbucaqlıdır. Mhm. İndi bu dördbucaqlının, məsələn, bax bu tərəfi özündə saxlayan düz xətti çəkirəm. Görürsüz, bu düz xətt üzərində bu dördbucaqlının daxrına aid olan nöqtələr var. Onda belə dördbucaqlı, qabarıq olmayan, yəni çökük dördbucaqlı adlanır. Qabarıq dördbucağının daxilindən götürülmüş istənilən iki nöqtəni birləşdirən parça bütövlükdə bu dördbucağının daxilində yerləşir. Baxın, məsələn, bax iki dənə nöqtəni götürdüm və birləşdirdim. Görürsüz bu parça bu dördbucağın daxilindədir. Yaxud da baxım bu parça bu dördbucağının daxilində, yəni bütöv bir şəkildə bu dördbucağının daxilində yerləşir. İndi dörd bucağının diaqonalı nədir? Dörd bucağının diaqonalına baxsaq, deməli qarşı təpələri birləşdirən deməli düz xətt, bax məsələn bu ilə bu qarşı təpələrdir də. Bu birləşdirəm düz xəttdə deməli dörd bucağının, daha doğrusu partiyaya belə deyək də, qarşı belə birləşdirən parçalara dörd bucağının diaqonalları deyilir. Deməli 1, 2, dörd bucağının gördünüz kimi 2 dənə diaqonalı var. Çökük dördbucaqından isə diaqonalarından biri onun xaricində yerləşir. Baxın, bu şəkildə bir e, dördbucaqlı çəksək, bu dördbucaqın diaqonalarından biri, baxın bu, bu e, dördbucaqdan gördüyünüz kimi xaricində yerləşir. Digəri isə budur və daxilində yerləşir. E, deməli, qabarıq e, olmayan dördbucaqlım dörbucaqlı. Bu dörbucaqlına 2 üçbucağa ayrılır, bir ortaq tərəflə, 2 üçbucağa ayrılır. Baxın, biri budur, biri isə budur. Qabarıq dörbucaqlı isə, qabarıq dörbucağının isə hər iki diaqonalıb onu ortaq tərəflə 2 üçbucağa ayırır. Yəni baxın, birinci bu diaqonal, baxın, ortaq tərəflə 2 üçbucağa ayırır. Biri bu, biri də bu digər diaqonalda həmçinin. Baxın, bu diaqonalda bunun gördüyünüz kimi iki üçbucağa ayırır. Amma, yəni bu qabarıq dördbucaqlıdadır. Qabarıq olmayan dördbucaqlı isə gördüyünüz kimi yalnız bir dənə bu diaqonal bunu ortaq tərəfli iki üçbucağa ayırır. 1, 2. Digəri, yəni bu yox. E, deməli, həndəsi fiquru sonlu sayda müstəvi üçbucaqlara ayırmaq mümkündürsə, yəni ayırmaq olursa, onda həmin fiqur sadə fiqur adlandırılır. Biz də gördüyünüz kimi dördbucaqlını, baxın, dördbucaqlunu ortaq deməli o dördbucaqlunu sonlu sayda üçbucağa ayıra bildik. Görürsüz, sonlu sayda üçbucağa ayıra bildik. Ona görə də dördbucaqlı sadə fiqurdur, deməli. Belə uşaqlar, mövzumuz izahımız bu qədər. Növbəti videoda bu mövzüyə aid olan məsələlərin izahını paylaşacağam. Bu videomuzu bu qədər. Sağ olun.